Məni izləyən hər kəsə hallanın salam olsun. Bu günləri eyni xəmirdən 4 ayrı ləzzətdə piroq hazırlayacağam. İnşallah ki, sizlər də çox bəyənəcəksiz. Razı olan ərzaqların miqdarları videonun alt bölümdə qeyd olunacaq. Əvvəlcə unu ələkdən keçirdirəm və üzərinə şəkər tozu əlavə edirəm. Qabartma tozu əlavə edirəm. Daha sonra 250 q kərə yağına əvvəlcədən otaq temperaturunda yumşaltmışam və xəmiri əlavə edirəm. Və xəmiri umaç qalına gətirirəm. Gördüyünüz bu umaçdan 3 xörək qaşığı götürüb boyuram qırağa. Daha sonra 3 ədəd yumurtanı qatışdırıram. Əlavə edirəm o macun üzərinə. Üzərinə isə 1 stəkan da qatıq əlavə edib xəmiri yaxşı-yaxşı qatışdırıram. Xəmir nə çox qatı olmamalıdır, nə də çox dır olmamalıdır. Əvvəlcədən də sobanı 180-200 dərəcə arasında qızdırıram, alt ısı rejimdə və soba listimdə o diametri 32 santimetrlidir xəmiri soba listinə əlavə edirəm listin diametri 32 santimetrdir və hər tərəfə eyni bərabərlikdə yayıram Xəmiri yaydıqdan sonra 4 hissəyə bölürəm xəmiri, bir hissəsinə meyvə düzürəm. Siz şaftəli, apelsin, banan, kivi, alma, yəni istədiyiniz meyvəni düzə bilərsiniz. Bir tərəfinə kişmiş düzürəm, bir tərəfinə qoz, fındıq, ovutsu, bir tərəfinə isə xəmirdən umaç hazırlayanda ayırdığım umaçdan əlavə edirəm və əvvəlcədən qızdırılmış alt üst rejimdə 180 dərəcədə bişirirəm ta ki üzəri qızarana qədər. Və inanın 40 dəqiqədən sonra dəhşət gözəl bir i evi birüyü. İnanın ki, elə biləcəksiniz ki, 4 ayrı-ayrı ləzzətli bir pirok yeyirsiz. Hamsının başqa-başqa dadı var. Hazırlayın, nuşucanlıqla yeyin, ən əsası göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzü bərəkətli etsin. Heç kimin gözü, heç kim qazanda qalmasın inşallah. Sağ olun, salamatla qalın.